Bugün Azərbaycanın milli bayramı, Müstəqillik günü qeyd olunur. 104 il əvvəl Şərqdə ilk demokratik respublika qurulub. 1918-ci ilin mayın 28-də Azərbaycan Xalq Cumhuriyyətinin yaradılması ölkəmizin həyatına böyük tarixi hadisə kimi daxil oldu. Müstəqil, azad, demokratik respublika qurmaq məqsədini qarşıya qoyan Azərbaycan Xalq Cumhuriyyəti cəmi 23 aylıq fəaliyyəti dövründə xalqın milli mənlik şuurunu özünə qaytardı. Onun öz müqəddəratını təyin etməyə qadir olduğunu nümayiş etdirdi. 1918-ci ilin mayın 28-də qəbul edilən İstiqlal bəyannaməsindən də göründüyü kimi, bu möhtəşəm tarix xalqımızın müstəqillik hisslərini daha da gücləndirib. Azərbaycan Xalq Cumhuriyyətinin qurulması 28 may 1918-ci ildə Tiflis şəhərində, Qafqaz canişininin binasında Məhəmməd Əmin Rəsulzadənin sədri olduğu Azərbaycan Milli Şurası tərəfindən bəyan edilib. Uzun bir dövr Azərbaycan Rusiyanın müstəmləkəsi olub. Ancaq Azərbaycan xalqı həmişə azadlığa, müstəqilliyə qovuşmaq üçün mübarizələr aparıb. Yeni qurulan Azərbaycan Xalq Cumhuriyyəti öz üzərinə götürdüyü çətin tarixi vəzifəni şərəflə yerinə yetirib. Azərbaycanın ilk parlamenti və hökuməti, dövlət aparatı təşkil olunub. Ölkənin sərhədləri müəyyənləşdirilib. Bayrağı, himni və gerbi yaradılıb. Ana dili dövlət dili elan olunub. Ordu quruculuğu sahəsində ciddi tədbirlər həyata keçirilib. Maarifin və mədəniyyətin inkişafına xüsusi diqqət yetirilib. Azərbaycanın ilk universiteti təsis olunub, təhsil milliləşdirilib. Xalqın sonrakı illərdə mədəni yüksəlişi üçün zəmin hazırlayan, ictimai fikir tarixi baxımından müstəsna əhəmiyyətli işlər görülüb. Azərbaycan Demokratik Respublikası təkcə Azərbaycanda deyil, bütün Şərqdə ilk demokratik respublika idi. Ancaq Azərbaycan Xalq Cumhuriyyəti cəmi 23 ay yaşaya bilib. 1920-ci ilin aprelin 28-də Bolşeviklərin 11-ci ordusu Azərbaycanı işğal edib və respublika süqut edib. Müstəqillik günü Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra dövlət bayramı kimi qeyd olunur. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə 2018-ci il Azərbaycan Xalq Cumhuriyyəti ilə elan olunub və Azərbaycan Xalq Cumhuriyyətinin 100 illik yubileyi təntənəli şəkildə qeyd olunub. Azərbaycan Xalq Cumhuriyyəti dövründə qaldırılan üç rəngli bayrağımız artıq Şuşada, Laçında, Kəlbəcərdə, Cəbrayılda, Qubadlıda, Ağdamda, Zəngilanda, Füzulidə, ümumilikdə bütün Qarabağda dalğalanır. 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun qəhrəman hərbiçiləri öz cəsarəti ilə Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə buna nail oldular.